Salam çocuklar, necəsiniz? Bugün bizim Səma Əzizli ilə video seçəcəyik. Səma Əzizli bilirsiniz ki, 682 bal yığıb, 30 dənə də tarixdən düz yazıb, qəbulda 100%. 15 illik müəllimlik həyatımda ən çox bal yığan şagirdimdir və prezident təqaüdçüdür. 300 manat, ha? Maşallah. 350 manat. Ha. Xeyirli olsun. Səmaya çoxlu suallar var, şagirdlərin sualları. O sualları vermək istəyirəm. Səma da cavablandıracaq. Necə bu balı yığıb, necə 30 düz yazıb, dərs planı necə idi? Verdiyiniz bütün sualları qeyd eləmişəm. İndi bir-bir soruşacağam. Necəsən Səma? Yaxşıyam, Nətər gedir tələbəlik? Yaxşı, çətin və yaxşı. Yaxşı. Orada sual yazmışdılar ki, elə birbaşa ona keçək istəyirsən. Hüquqda oxumaq necədir? Çətindir yoxsa yox? Mən digər ixtisaslara baxanda məncə çətindir. Yəni hüququn özü də prestijli bir sahə olduğundan, yəni çətin olması məncə normaldır. Amma çətinliyin üstəsindən də gəlmək olar məncə. Yəni çətin deyən neçə saat dərs oxuyursan? Məsələn, abituriyent vaxtı deyir ki, 7 saat, 8 saat. Bəs Yəni tələbəlikdə? abituriyent vaxtından çox oxuduğum sürə imtahan qabağı olur. Yəni belə gündəlik dərsləri əgər belə deyim də müəllimə danışacağım gün olsa, həmin gün oxuyuram. Xeyirli olsun. Səma, sual bir səndən soruşublar. Vaxt bölgüsü necə idi? Günlük planı necə idi? Neçə saat dərs oxuyurdun? Mən planla belə deyim də, həftəlik və yaxud da aylıq bir plan qura bilmirdim. Kursla əməl edə bilmirdim də. Günlük plan qururdum. Məsələn, yatmazdan qabaq plan qururdum. Sabah duranda bunları eləyəcəm. Yəni günlük planla getmək daha yaxşı idi. Bəs neçə saat oxuyurdun? Təxmini, məsələn, demirəm 100% denən ki, 7 saat, 6 saat, 5 saat, yoxsa 11 saat? Ən azı məncə 7 saat falan olardı. Yəni çox oxuyurdum məncə. Demək olar ki, bütün gün oxuyurdum. Ancaq yəni bəzi aralar dincəlirdim. Yuxum gələndə yatırdım, bir də yemək falan. Bildim. Məsələn, hazırlığa gedirdim. Hazırlıqdan gələndən sonra çox yuxum gəlirdi. Gördüm ki, yox, dərs oxuyacaq səviyyədə deyiləm. 1 saat falan yatırdım. 1 saat daha doğrusu yatmaq istəyirdim. 1 saat yarıma falan qalxırdı. Sonra gəlirdi mənim dərsimə 16:00-da. Hə. Sən amma neçənci sinifdən qərar vermisən 3-cü qrupa və yaxud 3-cü qrupu niyə seçmisən? Çox uşaq riyaziyyatdan qaçır ona görə. Amma sənin riyaziyyatın 100%-dir. Hə, mən riyaziyyatı sevirdim, yəni. Mən bütün fənləri ümumiyyətlə sevmişəm, amma məsələn, 3-cü qrupların çoxusu deyirdi ki, o əsas fən olmayan riyaziyyat olan qruplar deyirlər ki, bəs şeydir, riyaziyyat çox çətindir. Əslində məncə çətin deyil. Çoxsunu əslində o qədər çətin deyiblər ki, beyinlərini elə oturub. Yəni 3-cü qrupda o qədər uşaq var idi ki, bizdə deyirdilər ki, riyaziyyat çətindir. Mən deyirəm çətin deyil, sadəcə siz deyirsiniz ki, burada əsas fən deyil və mənə çətin gəlməlidir bu. Yəni çətin gəlməli deyilsəz, zaten bu saat çətin gələcəkdir. Psixologiyanı necə? Buraxılışdan neçə bal idi səndə? 290.5. 100% riyaziyyat, 100% ingilis dili, elə idi. Say olaraq 100% idi, amma bal kəsimi var idi, açıq suallarda 0,2 falan kəsim. Ana dili Rəşad müəllim əsəbləşmədi sənə? Yox, müəllim 30 yazmışdım. Ana dili 100% idi. 30 yazmışdım, amma 100 bal, yox 98.neçə idi? Deyirəm, nəsə elə bir şey. 98.3 idi deyəsən. Yadımdan çıxıb. Tarixi necə öyrənirdin? Gecə ya gündüz oxuyurdun? Sual var. Mən belə deyim də, gündüz vaxtı hazırlıqda olurdum deyə, mən gündüz yəni ancaq hazırlıqlardaydım da. Evə nə vaxt gəlirdimsə, axşam saatları falan, bayaq dediyim kimi yatırdım, sonra başladım oxumağa. Özəki şeydir də, yəni dərsdən bir gün qabaq oxuyurdum. Yox, məsələn, səhər 6-da durub oxuyurdun. Mən belə oxuyurdum. Gecə saat 2-yə qədər oxuyurdum. Bir də səhər 9-da 10-da durub oxuyurdum. Oxumağım belə idi. Məsələn, gecə oxuyurdum. Mən səhər 6-da belə deyim də, mənim hazırlıqlarım səhər 8-də idi. Bizə də yol uzaq olduğuna görə səhər 6-da dururdum, 7-də yola çıxırdım, 8-də hazırlıqda olum. Palçıqdan şəkil atan sən idin yolda. Arada şəkil atırdın. Nazimlə idi deyəsən, yoxsa? Yox, Nazimlə vecinə rayonda qalırdı. Nazim 624 bal. Telefonla nə qədər oynayırdın? Mən hamıya demişəm ki, Səmanın telefonu yox idi deyəsən. Mən indi istifadə edən telefonum mamamın telefonudur. Yəni hazırlıq vaxtında onu istifadə edirdim. İkimizin ortaq telefonu idi. Yəni həm o istifadə edirdi, həm mən istifadə edirdim. Nəyə istifadə edirdin? Ancaq dərsə, bir də arada bir YouTube-a falan. Hə də YouTube-a falan baxdım mən biz insanıq. Yəni çox oynayırdın, məsələn 5 saat, 6 saat yoxsa? Yox, mən çox oynamırdım. Məsəl üçün bir 6-cı gündən sonra yəni 6-cı gündən sonra sizin dərsinizə qoşulandan sonra deyirdim ki, sabah bazar günü dərs oxuyacağam. 6-cı gündən qalan vaxtı telefona baxacağam. İstirahət vaxtı. Səma, hüququ deyir özün istəmisən, yoxsa ümumiyyətlə xoşuna gəlirdi, yoxsa evdən deyiblər, ya da belə bir şey var da insanlarda. 600 toplamışamsa mən hüquq seçim. Uşaq baxır ki, misal üçün 600 yığa bilmir, maksimum 500 yığacaq. Deyir mən hüquq istəmirəm heç çox da.
bala görə ixtisas seçirlər. Yəni sən hüquqa sevgin olub yoxsa balın batmasın. Bir dəfə bir valideyn gəlmişdi mənə 400 bal yığıb. Dedim gəl istəyirsiz 287 bal yerli yazaq. Deyir o boyda balımızı batıracağıq. Yəni sanki bala görə seçirdilər. Səndə necə idi? Hüququ özün istəyirdin yoxsa bala görə seçmisən? Həvəsin Birinci olub şey yəni? dediniz, ailə şeyi, ailəni istəyirdi. Ailəm ümumiyyətlə mənim necə oxuduğumu bilməyib. Elə ancaq şeydə hazıra gedib gəlirəm. Hə, bir də bilirdilər ki, yəni oxuyuram da. Yəni güvənirdilər ki, oxuyur zaten. Oxumaqda başqa bir şey yoxdur. Onun sözlər görürdülər evdə bütün günü. Yəni heç indinin özündə də atamdan bəlkə sorsa oxuduğum ixtisası bilməz. Hə, amma mamam yəni şeydi də, deyirdi ki, hansı ixtisas seçirsən və ixtisasımı deyirdim, nə iş görəcəyimi deyirdim o ixtisasda. Elə belə söhbət əsasında deyirdin. Yəni sənə bir mən təsir məcbur göstərmir. Heç mən məcbur eləmirdilər ki, oxuyacağam. Mən özüm oxuyurdum. Bəs o həvəs nə vaxtdan yarandı ki, hüquq istəyirəm mən? Mən belə deyim də 9-cu sinifdə ümumiyyətlə yəni ixtisas falan düşünmürdüm. Deyirdim ki, 1-ci qrup olacağam ya 3-cü qrup olacağam. 10-cu sinifdə 9-cu imtahan verəndən sonra 10-cu sinifdə ədəbiyyata getdim 3-cü qrup adı ilə də. Ədəbiyyatda da nəzəriyyə ilə başlayırıq. Nəzəriyyə ilə başlayanda da Rəşid müəllim deyir ki, çox şey qaçır da. Mən də qaçanlardan biri olacağam. Mənim əmim oğlu qaçmışdı. 3-cü qrupdan 1-ci qrupa keçmişdi də. Sırf ədəbiyyata görə. Hə, ədəbiyyata görə bəyənməmişdi. O da 640 neçə yığmışdı mən. Hə, deməli şeydir, Rəşid müəllim dedi ki, yox, mən bir uşağımı da şey deyəs deyiləm, buraxas deyiləm, İbrahim gedib sən qoyas deyiləm. Yəni 3-cü qrupda qalassan. Təzə mən də 3-cü qrupda dedim ki, ədəbiyyatda da nəzəriyyə hissəsi çətindirsə, sonradan 10-cu sinifdə keçdim. 11-ci sinifdə yüksək atımda asan gəlir də, 1 il keçdiyim bir şey. Neçə yazdın qəbulda? Ədəbiyyat 30 idi, yoxsa neçə idi? Məncə 30 idi. Ədəbiyyat 30, tarix 30. Hə. Ana dili buraxılışda 30, blokda 29 idi. Mən yadımdan çıxır, niyə yadımdan çıxır bilmirəm. Rəşad müəllim yazıb dəli olacaq. Bu 1-2 dənə əsas sual Hə, var. yadıma düşdü. Azərbaycan dilinin birincisində 29 idi, ikincisində 30 idi. Mən də yadımdadır. Buraxılışda Azərbaycan dilində 100 deyildi deyəsən. Yox, mənim elə yox, blokun birincisində 29, ikincisində 30 idi. İkincisində, hə. O buraxılışda Sən ikinciyə ciddi hazırlaşmadın axı elə belə. Hə, müəllim. Yadımda tarixi belə dayandırır. Elə belə 1-2 dəfə gəldin ki, 682-də nə edirsən ki? Əsas bir dənə sual var. Bir motivasiyanı necə qoruyurdun? Neçə saat oxuyurdun? Bunu soruşduq. Motivasiya dəfə mən yazmışdın deyəsən müəllim, həvəsdən düşmüşəm demişdin. Motivasiya verin. Sən idin deyəsən, məncə sən idin. Yəni necə qoruyurdun motivasiyanı? Birdən olur da çökürsən, yoxsa elə bir şey olmayıb yaşamamısan? Çökürəm orada mənim, o qədər çökürdüm ki. Həqiqi. Hə, olurdu. Belə deyim də mənim motivasiya əslində şeydir, çox tez-tez gedib gəlir insanda. Motivasiyanın çox sənin məqsədin səni məncə ayağa qaldırır. Məsələn, mən süfrənin üstünə yazıq eləmişdim, məqsədlərimi yazdım. Süfrənin üstünə? Mama deyirdim ki, imtahandan sonra gəlsin, beləcənə qalsın. Məsələn, yazmışdım ki, 680 plus, nə bilim, buraxılışda 290 plus. Belə yazırdım, yəni yorğun olanda onlara baxırdım, yadıma salırdım. Manifestləmişdim. Hə, manifestləmişdim deyim. Dua eləyirdin, Allahdan istəyirdin yoxsa? Eləmirdim ki, Həqiqi. Eləyirdim. Deyirdim də daha çox gecə vaxtı hamı yatır demirlər ki, bir dənə ayaqla olurdum, çıxırdım çöldə otururdum, belə öz-özümə fikirləşirdim. Biz də deyirik ki, Səma dərs oxuyur gecə saat 2-də. Gördüm ki, yox, açıq hava adama yaxşı gəlir, sonradan gəlirdim, biraz oxurdum, sonradan yatırdım. Burada suallardan bir dənə ağlıma gəldi. Balı öyrəndin 682, ya blokda, ya buraxılışda. İlk kimə dedin? Buraxılış balım çıxanda birincisi dedim. Yazdın ki, müəllim, sevinə-sevinə səs atdın. Qorxdum səsi, bir qışqırırdın, ağlayırdın, gülürdün. Qarışıq idi. Ha, o yadımdadır. Sonra Sonradan çağırdım, mamamı çağırdım. Mamam da məhəllədə idi də. Ki, bəs bal çıxdı bu qədərə. o səsin dururdu. Kaş telefon çəkir indi. Yarışmalarımız hamısı durur, müəllim. Ha, Avqustun. Sən mənim yay dərsimə qoşuldun. Düzdür? Yay dərsi. Amma orada yazmışdın ki, 27-28 yazsam bəsdir qəbulda. Elə bir mesajım var deyəsən. Sonra yay dərsinə qoşuldun. Yay dərsinin faydası oldu. Burada sual yoxdur amma. Əslində məncə şeydir də. Yay dərsində biz müasir dövr keçdik. 1918-2020. Aha. Belə deyim də mən elə bil ki, yaddaşı belə məndən də güclü olanlar olsaydı, yəni hər şey belə yadında qala bilərdi. Mən də belə deyim də, ümumiyyətlə mövzu yadında qalmışdı, məzmun olaraq yadında qalmışdı, amma illər təbii ki, adam yadında. Bu normaldır da. İndi bax burada sual yoxdur. Elə ağlıma gəlmişkən onu da verim. Təkrar. Təkrar nə qədər vaxtdan bir eləyirdin? Məsələn, mənim sürət qrupu açmışam. Deməli 20, 30-a yaxın uşaq qoşuldu 5-6 gündə. Hamısının dediyi söz nə idi? Oxuyuruq yadımızdan çıxır. Mən də bunlara deyirdim ki, bu normal bir şey, düzdür? Mən təkrar eləməsəm vicdan əzabı çəkirdim. Belə deyim, sizdə hər yaddan çıxır axı. Hə. Sizdə hər sınaqdan qabaq şey idi də,
sınaqdan qabaq mən təkrar eləməli idim. Məsələn, elə olurdu ki, deyək ki, şeydir də, 4-cü gün sizin sınağınızdır. 6-cı günü mən özüm başqa bir sınağa gedirəm, otokan sınağına. 4-cü gün üçün bir dəfə təkrar edirdim. 6-cı gün bir dəfə təkrar edirdim. Əgər 6-cı günkü sınağı təkrar eləməmiş keçsəydim, orada nəyisə səhv yazsaydım, özüm vicdan əzabı çəkərdim ki, sən özünə güvəndin ki, 4-cü gün oxumuyubsan, oxumayıb gedibsən. Bir təkrar bir şey deyim, uşaqlara da biraz faydalı olsun. Məsələn, mən vermişəm evə sənə 1800-cü illər deyə. Sən açıb özün 1200-ü, 1100-ü təkrar eləyirdin. O sınaqlar üçün elə olurdu ki, bəzən çatdırmaq olmur, elə də sizin Yəni verdiyiniz sırf sınaq vaxtları eləyirdin ha təkrarı. Sizin sınaqlarınız zaten tez-tez olurdu. Bir də özüm də sınaqlara gedirdim Ayda də. bir dəfə Bir də eləyirdin. ki, məsəl üçün özüm evdə sınaq işləyirdim. Gördüm ki, bu mövzunun sualını bilmirəm. Özümə şey edirdim ki, qayıdıb buranı Boşluqları doldururdum. Boşluqları bir də doldururdum. Özü də elə suallar olur ki, birdən adam heç diqqət eləmədi yerərdim. Bəzən lazımsız suallar da olur əslində. Yenə də oxuyurdum ki, birdən düşər də. Necə yazdın be 30? Nə bilim, oxudum, yazdım. Sən bir sözün var idi. Mən şeyləri paylaşırdım axı nəticələri. Həmişə birinci yerdə olurdu Yusif Sevgi, Yusif Sevgi. Deyəsən səndə 29 olurdu. Demişdin ki, axırda görəcəksiniz ən zirvədə mən. Yadına gəlir o söz? Dəstə demişdin deyəsən. Mesajları nə qədər axtardım yox idi. Gizli qəhrəmanam demişdin, nə demişdin belə bir söz. Axırda da elə oldu. Yazın nətər elədinsə biri uşağın 27 yazdı. Mənim üstümə qaldı. Biri də 26 yazdı deyəsən. Bir dənə qəşəng sual var. Deyir 682 bal yığmaq istedaddır ya çalışqanlıq. Bunu istəyirsən birinci mən deyim. Bizə bir uşaq gəlmişdi, 150 bal yığmışdı qəbulda. Sonra 652 yığdı. Dayanmadan oxuyurdu 10 saat. Bir dənə də uşaq var idi, cəmi 2 saat oxuyurdu. O da 650 neçə yığdı. Biri istedad idi, biri çalışqanlıq. Səndə hansı idi məsələn? Və yaxud da hansı önəmli? Məncə ikisinin birləşməsi idi. Səndə. Bəli, məncə məsəl üçün elə suallar olur ki, deyək ki, imtahanda da insan əslində həmin biliyi yadına düşmür, amma o testi müəyyən işləmək yolları var da. Məncə o da bir istedaddır, test işləmək yolları. Yəni onunla tapmaq olurdu. Testologiya. Hə. Məncə şeydir, istedad da nə dediniz? İstedad bir də çalışqanlıq. Məncə ikisi də var idi məndə. Səndə ikisi də var. Amma daha çox çalışqanlıq idi məncə. Məncə çox çalışqanlıq. Test dedin, mən uşaqlara bilmirəm neçə dənə müəllim elə eləyir. Dekabrdan başlatmışam test işlətməyə artıq. Dimi 3-4 dənə testimiz qalıb bitirmişik. Mənim sınaq qrupum var idi. Sən sınaq qrupuna da girirdin. Əlavə bir müəllim tutmuşdum, köməkçi müəllim. Onun da dərsinə tək sən girirdin, bir də Zeynəb. Sınaq qrupunun və yaxud da mənim işlətdiyim o testlərin faydası olurdu yoxsa yox? İzahlı işlədirdim dərsdə. Mənim siz o testləri işlədirdiniz. Bir də şey vardı. O ümumiyyətlə 2010 neçənci illərdən bəri bir dənə tarix toplusu var idi test kitabı. Siz axırdan tapmışdınız. Axırda. Mən onu sizdən qabaq tapmışdım və işləyirdim. Siz atmamışdan qabaq da, yəni sizdən qabaq tapmışdım. Yəni ortaqda olan bir şeydir. Siz sadəcə bizi atmamışdan qabaq mən başlamışdım işləməyə. Amma ən çox da istəyən sən idin. Nə oldu müəllim atmadınız? Nə oldu müəllim atmadınız? Sən idin. Dəqiq. Məncə o kitab yox. Kimsə dayanmadan istəyirdi, yadındadır. Mən istəmişdim sizdən, amma o kitab deyildi məncə. Onları da işləmişdin. Oradan bir iki dənə sual düşmüşdü. Sizin sınaq qrupunuzun faydası bu idi ki, yəni insan test işləmək faydalıdır da, yəni. Test işləyirdi, yoxsa Nazim kimi test işləmədən gəlirdi? Yox, ay müəllim, mən bütün testi, məsələn, bizdə dildə bəzi bölmələr var da, 200 neçəyə yaxın testi var. Mən onun hamısını işləyirdim. 200 neçənin hamısını birdən işləməsəm, yəni məsələn siz deyirdiniz ki, bu bölmənin testini işləyərsiniz də. Məsələn, mən 70 dənə əgər 200 neçə dənə sual almışam, deyirəm ki, mən 70 dənə işləmişəm. Mən yalan demirəm 200 neçəsini işləmişəm. Sonra gələndə deyirəm ki, mən kesin 70. Çatdırmayanda ötürün. Hə. Yox, ötürmürdüm, işləyirdim. Eyni suallar bir olsaydı işləyirdim yenə. Səma, bir dənə də maraqlı bir şey var. Sən onlayn qoşulmusan mənə, düzdür? Tək mənim yanıma gəlirdin hazırlığa, tarixdən, hə. Yox, onlayn yox, canlıda. Ümumiyyətlə, hə. 11-ci sinifdə. Bəli. Onlaynla canlının fərqi nədir? Mən deyəndə ki, Səma onlaynla 30 yazıb, amma onlayn oturub artıq sistem. Şübhə yoxdur. Sənin üçün fərqi nədir? Yəni faydalıdır yoxsa faydasız? Mən belə deyim də, məncə tarixdən əvvəldən onlayn sizə qoşulmuşam deyin, sizə öyrəşmişəm. Məsələn, sizə canlı gəlsəydi, məncə onlaynın eyniyyəti olmayacaqdı. Məsələn, Azərbaycan ədəbiyyatda müəllim son vaxt dedi ki, bəs istəyən onlaynda qoşula bilər də. Mən də deyirdim ki, bir də yol getməyim. Məsələn, elə gün olur ki, bir günə bir dənə hazırlam olurdu. Bir dənə də ötürü yol getmək istəməyib, onlayn rəşidlərin dərsinə qoşulurdum. Amma gördüm ki, onlaynla canlı eyni deyil. Vaxt itmir. Hə. Elə bir ki, əvvəldən Rəşid müəllimə canlı öyrəşmişəm deyin. Canlı getmək daha yaxşı gəlirdi. Mənə onlayn qoşuldu. Sizə onlayn öyrəşmişəm deyin. Amma beləyim də oxumaq və çalışqanlıq olsa onlaynla canlı fərqi yoxdur məncə. Yəni ikisindən də başlamaq olar. Tarixdə də yəni orada sual-cavab edirsən, test işlədirsən, diqqətlə qulaq asan uşaq üçün. Amma kamera bağlı qoymuram mən, açıq qoyurdum. Kameranı bağlasan oxumaq olmaz məncə onlaynda. Düşün, kameranı bağlamısan, yatmısan, uzanmısan.
Sonra burada bir sualımız var. Deyir ki, hüququ bitirib necə iş tapmaq olacaq deyə düşünürmü və yaxud da olurmu, çətinmi? Yəni mən hər birinci kursam, iş tapmaq Hə, çətindir. araşdırmısan ümumiyyətlə, yoxsa heç? Mən belə deyim də, o ixtisas seçimləri vaxtında bizdə elə bil kəşf şagirdlərin çox adam 600 keçirdi də. Hələ 10-cu sinifdən danışıram. Siz onu tanımırdım. Dedim ki, bəs mənim də hamı şey seçir də. 11-lərə baxırdım ki, çox adam hüquqa gedir. Dedim ki, bəs hüququ belə əgər hamı seçsə necə iş tapmaq olacaq? O dedi ki, yəni siz hüquqa girin, iş tapmaq asan olacaq da. Deyir ki, keçən dəfə bir nəfər mənə zəng elədi ki, bəs hüququn oxuyan bir dənə tələbəm varmı? İş var da, şey eləməyə. Deyir, hansı birinə zəng elədim, hərəsi bir diyarda işdəydi. Məndə də oldu. Hə. Zəng vurdular, işləyirdilər. 3-cü kurs, 2-ci kurs. Fikrin var mı ümumiyyətlə sənin də? Təcrübə kimi. Yayda qrup yoldaşlarımızdan məhkəməyə könüllüyə getmək istəyirik. Könüllü. Məncə ki, 2-ci kursa keçən getmişdi. Biz də elə getmək istəyirik. Xeyirli olsun. Deyir, tarixi hardan oxuyurdun və hansı testlər? Test toplu, tarixi də hansı kitabda? Anar sayıb oxuyurdun. Anar sayıb oxuyurdum da başqa Başqa? şey yox. Bir dənə bəzən elə mövzu olur ki, siz özünüz deyirsiniz ki, güvənli oxusa daha yaxşıdır. Səndə güvən də var idi. Yox idi. Almamışdım. Nazim atırdı, Hə. yoxsa Fərhad atırdı şəklini çəkib? Bilmirəm, ikisindən biri atırdım. Hə. Dəyişirdi uşaqlar. Bəs testlər topludan Test başqa? olaraq da toplu işləyirdim. Siz özünüz sınaqlar vaxtı dərs eləmişdiniz yoxsa? Lap başda, ilin başında. Bilmirəm, nəsə elə kitab işlədirdiniz. Sonra 20 sınaq OTK-nı mən çox işləmişəm. Hətta 2-ci qrup sınaqlarını işlədim. Keçən dəfə sizə demişdim, bəs mənim sual düşmüşdü. Oradan sual Bu düşmüşdü. 2-ci qrupun situasiyasında olan Heydər Əliyev sual bizdə qapalı sual idi. Mən situasiyalarla da işləyirdim, nə olsun ki, Azərbaycan tarixində düşmə ehtimalı azdır. Amma indi işləyirdim. Bir də ki, situasiyalar kitabı var. Müəllim adı yadımdan çıxıbdı. Situasiyalar kitabındakı bir dənə situasiya gəldi, bizim situasiyamız düşdü. Eynisi. Hə. Hansı situasiya? Eyni mövzu idi. Ərəb-İsrail yox. Ərəb-İsraili mən paylaşmışdım Telegramda ki, düşəcək. O situasiyanın bir iki dənə sualı bizim situasiyamız idi. Bizim situasiyamızda iki dənə sual idi. Əslində test çoxdur. Bütün mövzulara da toxunub müəllimlər. Hamısını işləsəz, prosta indi bir şey var. Məsələn, mən uşağa deyirəm ki, konstitusiya gördünsə AXC-də yoxdur. Bu sözü deyirsən, düzdür. Yenə götürür AXC-yə yazır konstitusiya. Nə qədər test işləsən də gərək yadda saxlayasan da bunlar, düzdür? Yadda saxlamaq üçün də gərək daimi test işləyəsən. Yoxsa dayanmadan. Dayanmadan, hə. Məncə amma şeydir də, elə adam var ki, mövzunu tam yaxşı bilmir, test işləyir, səhvləri çox çıxır, nə faydası var? Test işləməyən uşaqlar da var. Testsiz, məsələn, gedir qəbulda yazır. İlişdiyi yerlər testin belə fərqli testlər olur, sxemzat, onları bilmir. Sadəcə dərs əzbərləyir, Nazim, bir işləmir. Nazim deyə köçürürdü. Köçürürdü. Məncə şeydir, uşağa daha çox 20 sınaq OTK-nı işləsinlər, 2-ci qrup üçün olanlarında situasiyalarına baxsınlar da, deməsinlər ki, Azərbaycan tarixinin situasiyası düşmür. Situasiya kimi düşməsə də, sual kimi düşür. Sual, qapalı şəkildə sual var. Heydər Əliyev sualını biz elə bil ki, çıxmışdıq blok imtahanından, Gəncədəydik də, nəsə oturduq belə Rəşid müəllim bizim yanımızdaydı. Azərbaycan ədəbiyyatı yoxladı, sonra mən ona qədər də o biri qrup yoldaşım şeylərdə tarixi öz müəllimini atdı, mənim testimi. Mənə deyir ki, sualını səhv yazmısan, Heydər Əliyev sualı idi. Ən çətin sual mənim. O çətin sual idi. Mənə dedilər ki, səhv yazmışam. Mən də özüm o qədər əminəm ki, yəni mən bunu işləmişəm də, mən bunu düz yazmışam. Müəllim səhv yazdı, onu düz yazmışdım. O ayrı bir aura, nətər deyim. Kim yoxlamışdı ki? O rayonda yoxlamışdılar, yoxsa necə? Elə ki, rayondakı hazırlıq yoldaşım tarix müəllimi yoxlamışdı. O dedi ki, səhvdir, amma sən düz yazmışdın. O çətin sual idi. Yalnız 1, yalnız 1-2 belə sual edəcəksən. O sizə biz özümüzün tarix qrupu var idi, siz olmayan qrupda. Sənan idi, mən idim. Kim var? Kifayət idi falan. Kifayət. Nəsə də orada demişdim ki, şeydir də, bu həmin sualı deyəsən situasiya kimi nəsə bir şey atmışdım. Yox müəllim, siz bir vaxtda şey qoşulmadınız, dərsi qoşulmadınız. Deyəsən atanızın rəhmətə getdiyi vaxt idi. Orada axı biz dərs keçirdik özümüzə. Çox qəşəng idi. Tapşırırdım deyəsən. Orada elə bir şeydi, uşaqların birinə sual vermişdim. Bizim Lalə var idi, yoxsa Leyla var idi. Lalə. Adı yadımdan çıxıb qrup yoldaşım tanıdım. Leyla da var idi. Ha, o 600 yığan hüquqda oxuyan. Leyla'ya 10 sualı verim. Elə bir mən o sualı işləmişdim 20 sınaqında. O sual mən işləmişdim, bilməmişdim deyə. O sualın dərs olaraq elə bir həmin istənilən Leyla'ya sual vermişdim. O sualı yəni imtahana düşdü. Görəsən düz yazmışdı Leyla. 620 neçə bal yığmışdı Leyla'da. Səma, bizim problemli yerimiz Atropaten Albaniyanı bilirik, Sasani bilirik. Müasir dövrü necə yadda saxlayırdı? Məncə çətin sual budur. Hər təkrar eləyirdim. Yəni məsəl bəzi elə uşaqlar var ki, deyirlər ki, bu yeri bilirəm, eləməyim də təkrar keçim üstündən. Elə mövzular ola bilər. Sən üstündə dayanırdın. Mən üstə yenə də oxuyurdum.
Bir də ki, mədəniyyətə çox diqqət yetirirdim. Yəni yadımda çox Amma qalmasa da mədəniyyət çətin çox düşdü. Dedilər oxuyurdum. səhvdir. Sən o sualı düz Mən yazmışdın. səhv düz yazmışdım. O sual məndə səhv deyildi. Çox səhv çıxartdılar onu. Ürəyin partlayır ki, indi ulduz zad verməzlər. Yoxsa sən düz yazmışdın, ulduz vermədilər sənə. Yox, mən düz yazmışdım. Axıcını da düz yazmışdın, səhv Hamısı çıxardın. düz idi, mən 30 Yox, yazmışdım. onu demirəm. Yəni hansısa sualı ulduz verdilər axı, mədəniyyəti ulduz verdilər. Düz yazmışdım mən onu. O sual əslində yəni 2 dənə Anarın kitabında var. Hə, 2 dənə aydın orada səhv vardı. O səhv çıxanda 2 dənə təbii ki, düz variant qaldı. Müasir tarix sualına cavablamadım. Çox tez-tez keçirsiniz. Sən mənə deyirsiz danışırsan. Müasir tarixdə qalmışdıq. Nə danışacaqdım mən? Hər təkrar edirdim. Bir də sizin əlavə dərslərinizdə çox müasir tarixin şeyi idi, təkrar idi. Hə. Orada da hər dəfə qoşulurdum. Mən hər dəfə səma Qarşılanır. müasir tarix belədir də, sən əslində asandır. Roma daha çətin, görünür. Sadəcə siz sentyabrda Roma təkrarlayırsınız, oktyabrda, noyabrda artıq oturur da sistem düzdür. Amma müasir dövrü fevralda şırlanan vaxt olur. Orta məktəbdə oxumuşdum. Məncə oxumuşdum, yadda qalmır da, tarixdə yaddan çıxır. Məktəb sumatçanı özünüz bilirsiniz də. Yaxşı uşaq olsan, yaxşı yazmasan da yaxşı olur. Xəritə suallarını o bayaq riyaziyyat temasını dedim. Riyaziyyat o qədər çətin gəlir ki, mən o çətinliyi beynimə salmırdım. Xəritə də elə. Yəni uşaqlar çətin desə də mən çətin kimi qəbul eləmirdim. 2 dənə xəritəm var idi, mən arxa tərəfində bir həmişə dərs deməyəcəksən. Uşaqlar da elə bilir ki, mən ikinci qrupam coğrafiya oxuyuram. Ay müəllim. Hayda. Sən